Xoş gördük əziz xalqımız, əziz takipçilərim. Gözəl təbiətin qoynunda mən öz şeirlərimdən deyim. Siz də dinləyin, bəyənin, dəyər verin. Gözəl Allah məni belə yaradı. Yalançını, fırıldağı sevmir. Bir şeyi doğru düzgün bilməsən, ağa qara danışmağı sevmir. Nə gətirdik bu dünyaya gələndə? Nə gətirdik bu dünyaya gələndə? Özümüzlə nə yaparaq gedəndə? Yazın. Yazın mənim başdaşıma öləndə haqsızlıqla barışmağı sevmir. Xoşbəxt kəsdir haqq olana inanan. Xoşbəxt kəsdir haqq olana inanan, gecə olmadan bu qəflətdən oyanan. Üzərimdə işləyirəm hər zaman, kim deyir ki çalışmağı sevmir. Bəxtəfərdir sözlərimi anlayan, hər bir zaman özünü danlayan. Ey qəlbində kin-kudurət saxlayan, işinizə qarışmağı sevmir. İşinizə qarışmağı sevmir. Mən ilhamam, danlamışam özümü, haqsızlığa yummamışam gözümü. Açıq-aşkar söyləmişəm sözümü, cahillərlə yarışmağı sevmir. Açıq-aşkar söyləmişəm sözümü, cahillərlə yarışmağı sevmir. Sözlər və səsləndirən vətən şairi İlham Ələşbərov. Dinlədiyiniz üçün təşəkkür ederim.